Dünyada olduğu kimi Azərbaycanında da turizm pandemiyadan ən çox zərər görən sahə oldu. Bu sahənin yenidən fəaliyyətə başlama səviyyəsi hətta 0-dan hesab edilir. Səhədlərin bağlı olduğunu nəzərə alsaq, o zaman ilk olaraq daxili turizm fəaliyyətə başlayacaq ki, bunun da inkişafını təmin etmək üçün bir sıra kriteriyalar hazırlanıb. Daxili turizmin inkişafını təmin etmək üçün hal-hazırkı e, mərhələdə belə deyək, biz e, treyninglər keçirmişik, platformalar yaratmışıq, xüsusi proqramlar hazırlamışıq və s. Bunun da əsas ə, əsas kampaniyası daxili turizmin bu məcara yaxındadır kampaniyasıdır ki, Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən onun təqdimatı artıq keçirilib, xüsusi onlayn platforma yaradılıb, yəni məcara yaxındadır. Azə gedərək o kampaniyayla tanış ol olmaq olar. Bu kampaniya nədir? Bunun fəlsəfəsi ondan ibarətdir ki, otellər və turizm agentlikləri könüllü olaraq birləşərək bu vahid platformadan çıxış edərək Azərbaycan da öz vətəndaşlarımız üçün istirahətlərin, səyahətlərin vəsait təmin edirlər və bunun bazis məsələn çün bir nöqtələrindən biri də ondan ibarətdir ki, burada xüsusi şərtlər yaradıldı ki, hər bir insan öz büdcəsinə uyğun olaraq bu səyahəti vəsait ed edə bilsin və əslində Macara yaxındadır elverişli imkanlar yaratmaq üçün ıı, qurulub və biz düşünürük ki, yaxın günlərdə artıq karantin bitəndən sonra dərhal turizm mövsümü başlayacaq və insanlarımız əlbəttə ki, bu səyahətə olan təbi ehti ehtiyaclarının, istəklərinin və s. təmin etmək istəyəcəklər və Azərbaycanda da səyahət edəcəklər. Bundan əlavə müxtəlif əlverişli ə, ə, xidmətlər də təklif olunur. Məsələn, turistlər üçün bu günlərdə, yəni daxili vətəndaşlarımız üçün məsəl üçün Dövlət Turizm Nazirliyinin tabeçiliyində olan bir sıra qoruqlarda və muzeylərlə muzeylərə giriş pulsuz elan edilib. Ə, son 2 həftə üçün iyunun 2-nə qədər misal üçün Yanardağ və Atəşqəha ödənişsiz getmək olacaq. Lahıca, Şəkidə müəyyən muzeylər və s. var ki, o həm Ramazan bayramının bayramına görə, həm 28 may Respublika gününə bağlı, həm uşaqların hüquqların ö, deməli müdafiəsi günü ilə bağlı bu giriş burada pulsuz olacaq. Sadalanan bütün endirimli kampaniyalar sayəsində daxili turizmin artacağı proqnozlaşdırılır. Proqnozlaşdırırıq ki, Azərbaycanda daxili turizmin rəqəmləri bu il üstün olacaq. Çünki insanlar doğrudan da e, səyahət etmək istəyəcəklər, amma ölkədən çıxa bilməyəcəklər. Müəyyən aylar ərzində, yəni sərhədlər açılana qədər və bu da gəlib düşür əsasən yay mövsümünə ki, hansında ki, insanlar daha çox səyahət edirlər, daha çox istirahət edirlər və buna görə də əlbəttə ki, rəqəmlər fərqli olacaq və rəqəmlər üstün olacaq. Həm məsəl üçün otellərin göstərdiyi xidmətlər də fərqli olacaq. Bu, bu dövrdə və əşy obyektlərin xidmətləri vəsa amma özü özlüyündə götürəndə turizm e, yəni yana... Bundan sonra tam fərqli bir şəraitdə olacaq. Çünki burada dezinfeksiya məsələləri üstünlüyü oladı, üstünü təşkil eləyəcək. Giqiyena, sanitariya məsələləri üstünü təşkil eləyəcək. Sosial məsafə saxlanılması və s. yəni həm nəqliyyat vasitələrində, həm yaşayış obyektlərində, həmçinin də ki, mehmanxana və mehmanxana tipli obyektlərdə də xidmətlər fərqli üslubla belə deyək, fərqli qaydalarla, fərqli təlimatlarla göstəriləcək. Bəs bütün bu kampaniyalar fonunda digər xidmət sahələrində necə artım yaşanmayacaq mı? Daxili turizmin qiymətləri əvvəlki illərlə müqayisədə necə olacaq? Əlbəttə, dövlətin də motivədiici fəaliyyətləri və təbii ki, gələcəkdə hansısa təşviq imkanlarından yararlanma sahibkarları daha maraqlı, endirimli paketlərin təqdim olunmasına ehtiyac yaradacaq. Yəni ilk pandemiya bitdikdən sonra ilk dövrlərdə mən düşünürəm ə bölgələrdə mehmanxana və ona bərabər tutulan obyektlər, yəni ən azından bir tanıtım xarakterli o tələddütlərin sıfıra endirilməsi fəaliyyətləri çərçivəsində qiymət faktoruna bazardıqları qədər fikir verməməydilər. Yəni qiyməti elə münasib etməydilər ki, yəni burada əlbəttə paket öz özlüyündə biz olaraq başa düşürük ki, yəni bu qiymət ucuz olmayacaq, çünki kütləvi səfərlərdə nəsə həm massa gəlirlə çıxa bilərdi həm müştərinin özü üçün də rahat olardı. Yəni cins anası olaraq, insan anası olaraq bəlli bir endirim, amma bildiyiniz kimi kütləvi yer dəyişmə çox böyük problem cəsb edir. Hər bir halda müxtəlif ölkələrin təcrübələrindən biz yararlana bilərik və endirim kampaniyalarının həyata keçirilməsi, yəni ən azından dövlətin təşəbbüs göstərib həmin bölgələri ən azından ə ölkəvi olaraq, regional olaraq və gələcəkdə də dünya çapında tanıtması bu elə sahibkərarın özü üçün əlavə bir dəyər yaradan faktorlardan biridir. Qeyd etdik ki, bundan başqa tibb turizm sektorunda çalışan əməkdaşlar və müştərilər üçün xüsusi qaydalar hazırlayıb, həmin qaydalara əsasən qonaq qəbulu masasında lazımi avadanlıq Və tibbi ləvazimatların olması təmin edilməlidir. İstər qonaqlar, istərsə də personal arasında ən azı 2 metr sosial məsafə qorunmalıdır. Əl gigiyenasına əllərin spirt əsaslı məhlul ilə müntəzəm təmizlənməsi və ya sabun və su ilə yumaq aid edilir. Əllərin dezinfeksiya edilməsi qonaqlar ilə iş qarşısında təmasdan sonra icra olunmalıdır. Öskürmə və ya askırma zamanı ağız və burun birdəfəlik kağız salfet ilə və ya parça dəsmanla örtülməlidir. Xatırladaq ki, Azərbaycanda yeni turizm mövsümünün başlaması xüsusi karantin rejimi Bittiği günden sonra ilan edilecek.